rəhbərlə çox güman ki, indi gəldiyinizlə bağlı mən özüm də məruz elədim bu dəqiqə. Yəqin ki, deyiləcək də problem həll olunmalıdır. Bugün günorta saatlarında gömrükdə tətbiq olunan məhdudiyyətlərdən narazı Gürcüstan vətəndaşları etiraz aksiyası keçirib. Gürcüstanın Bakıdakı səfirliyi önündə toplaşan etirazçılar polisin müdaxiləsi ilə qarşılaşıblar. Bir mənalı qaldırır ölkənin məhdudiyyəti deyil mi? Bir Problem yoxdur. Rəhbərliyə məruzə olunacaq. Biz tərəfdən nə mümkündür olunacaq. Çox sağ olun. Sizə mən durum sizə alladım deyim ki, belə deyilədi. Mən onların yerinə olar öz respublikası, öz qanunları. Yəni onun yerinə kimsə burada söylər. Yəqin ki, rəhbərlik səviyyəsində yəqin onları da çıxarlar. Daha sonra Qaraçuxur qəsəbəsi bələdiyyə binası önünə toplanan şikayətçilər burada öz narazılıqlarını dilə gətiriblər. Məlumat üçün qeyd edək ki, bir neçə gün öncə gömrükdəki məhdudiyyətlərə etiraz olaraq Gürcüstan vətəndaşları etiraz aksiyası keçirmiş və dəyişiklik olana qədər etirazlarını davam edəcəklərini bildirmişdilər. Mən atama 2400 dollara 4 göz Mercedes almışam 99-un. Onu dünənləri gəlib hal-hazırda tamojnadadır, buraxmırlar. 4000 dollar depozit istəyirlər. 2400 dolları maşına 4000 dollar depozit istəyirlər, 2 qatını. Mən onu hardan alım? Yoxumdur, olsa elə 4000 dollara sürərəm. Burada yaşayan Azərbaycanlılardır da. Gürcüstana gedib gəlirdik, ailəmi gətirib satırdıq, ailəmizi dolandırırdıq. Bütün ailəyə mənim baxam. Bir tane oğlum vardı, onu da deport elədilər, 5 illik deport, o qalıb Gürcüstanda. Çox. Bizim məqsədimiz oldu ki, bu depoziti ləğv eləsin. Hardan alaq elə diyorum? İmkan yoxdur, valla. 4000 dolarım olsa yardım, buradan alaq. Hamı maşınla dolandırır, imkanımız yoxdur. Uşaqlarımız burada məktəbə gedir. Şəxsən mənim uşağım, mənim balalarım Azərbaycan vətəndaşıdır. Yoldaşım da ki, yəni ərk eləyib deyiləm, yoldaşım da ki, Qarabağlıdır. Bir tərəf Qarabağlı, bir tərəf Gürcüstanı. Niyə Gürcüstandan maşın almışdın? İmkanımız yoxdur xanım. Sadəcə onlar imkanımız yoxdur. Yəni o qiymətlərə maşınları alaq burada. Hə, yüksəkdir. Yəni biz indi mənim şəxsə mənim bir ton var. Mən onu oradan 4000 dollar almışam. Yəni onu idarə edirəm. Bu mənim çörək ağacımdır. Ondakı bazarın arasında nə qədər fərq var? 3 qat fərq var da demək olar ki, 3 fərq 3 qat fərq var. Xeyr, heç bir kobudluq olmadı. Kimə kobudluq oldu burada qardaşlar? Heç bir şəxsə kobudluq olmadı. Bəli, yəni hamıya mədəni şəkildə buyuruldu ki, yəni burada kütləvi şəkildə yığıncaq, yəni olmaz. Səfirlikdə yekun olaraq bir məlumat verilmədi. Səfirlik dedi ki, boynundan atdı. Yəni dedi ki, ya artıq biz deyil, dövlət yəni qanun buyurubdu. Ancaq ki, saat 3-4 arası bizimlə görüş təyin olundu. İnşallah 3-4 arası görüşdə yəqin ki, orada bu məsələ daha da geniş miqyasda həll olacaq.